suydu. Yağışın suyuna mehtaç olmuşum. Yığılan su değil, bilimliler paltara işlesinler, kalkacak yüksünler, istifadə eləsinler o sudan. Söhbət Şabranın Hacı Qaraqaşlı kəndindən gedir. 500-ə yaxın sakin demək olar ki, hər gün eyni problemlə üzləşir. Ağ suumuz var. Bir daha indi qış vaxtı heç arxımızda su yoxdur. Nəinki içməli suumuz. İçməli sudakı 50 manata aldıq maşını. Gəl tökürük çənə. O da ki qalır ingir. Mən bir daha soğuqda kəndə getməliyim ki, Qutçu kəndinə gedim su gətirim. 47 yaşım var. Mən su görməmişəm burada. Burada az-azaldı vəziyyətimiz. Yəni su gündəlik gətirmək üçün mütləq evdən bir adam ayrılmalıdır ki, gedib bizim qonşu kəndimiz var, Sörqurçu kəndi. Oradan gedib su götürüb gəlsinlər. Yəni ora gedəndə də maşınla, motosikletlə, ya atla, eşəklə, axır belə şeylər istifadə edilir kənd yeridir. Gedəndə hətta mənim oğlumu bir neçə il bundan əvvəl tok qırılıb düşüb yerə ölümdən qurtardı o uşaq. Orada o kəndin sakinlərinin köməyi nəticəsində. 54-cü ildə o Sörqurçu kəndində vurulub 350 metrə. Oradan su çıxır. Gedir oradan su gətirir kanisterlərlə, bilən filyaqlarla. 54-cü illərdə o vaxtı texnika yox idi. 350 metrə vurub su çıxardılar oradan. İndiki dövrdə bir 3-4 dəfə vurub var burada. 100 metrə, 110 metrə, 150 metrə. Çıxmır ki, adına qoyurlar ki, yəni dərin vurmurlar. Bu su burada dərindədir. Xəcalət çəkir adam ki, deyərsən ki, gələn qonağı gedə bilsin, çay verin sizə. Qonşu kənddə onu da qeyd edeyim ki, Allahın onu olsun. O suyun dərdindən, qadın dərdindən 100-ə yaxın ev vardı orada. Hamısı kötü bir 30-40 tane ailə qalıb ya qalmıyor. Neçə dəfələrlə bu cəmaatla yazmışıq o lazım orqanlar, təşkilatlara. Hələ söz verirlər ki, nə növbəti ildə olacaq, nə bileyim, mərhələli şəkildə həll olacaq. Rayon mərkəzindən təxminən 26 kilometr məsafədə yerləşən kəndin problemi tək susuzluq deyil. Sakinlər illərdir ki, mavi yanacağa da həsrətdilər. Odunu almaq mümkün deyil, bir maşın odun çatmır qardaş, çox çətin vəziyyətdir. 400 manata kim alır onu odunu, 2 maşın almaq 800 manata kənd yerdən nə qazanırsan ki, onu da alıb yaradasan. Ömür boyu qardaş burada çətinlik olub, problem olub. Ömür boyu da qurumlara gedmişik, gəzmişik, şikayət eləmişik, sözləri ki, layihə salmışıq, birincisiz, amma heç bir nə birinci deyilik, demək olar ki, bu kənd siyahıdan silinmiş kimi gedir. 60 ildir bu kənddə doğulmuşam, yaşayıram. Bizim şəraitimiz, odunumuz var. Bu gündə mal peynindən istifadə edirik, çörək pişirirlər, bağda kəsirik. Mənim evimdə bir dənə ağac qalmayıb, hamısını kəsib yandırırıq. Bir otağa yığılırıq, hamımız soğuqdan imkan yoxdur. Çox çətinlik çəkirik, vəziyyətimiz ağırdır. Bizi də ösümüzə baxın, işıqlandırın. Regionların qazlaşma prosesini sürətlə davam elətdiririk və bilirsiniz ki, bu proses mərhələli şəkildə icra olunur. Azərqaz İstehsalat Birliyinin öz resursları, daxili imkanları hesabına. Şabran rayonunun Hacı Qaraqaşlı kəndində qazlaşması təbii ki, gündəmimizdədir. Lakin növbəti mərhələdə bu iş icra olunacaq. O ki, qaldı sakinlərin içməli su probleminin həllinə. Dəfələrlə orada su quyuları vurulub. Ancaq orada dəniz qırağında yerləşdiyinə görə, həm də orada qaz çıxdığına görə sular, quyular batır da, effekt alınmır. Ümumiyyətlə, bu zonada içməli su problemi çətindir. Bu indi 2024-cü ilin sonuna qədər qonşu kətdən suyun çəkilməsi nəzərdə tutulub. Yəni, adiyyəti qurumlarda dəfələrlə bu haqda məlumat verilib.